Azərbaycan Pediatriya Cəmiyyəti növbəti regional konferansını Lənkəranda keçirib. Cənub bölgəsinin həkimlərinin iştirakı ilə təşkil olunan konferansda aktual mövzulara toxunulub. Əsasən sosial pediatriya, yəni peyvəndləmə ilə əlaqəli tərəddüdlər, vitamin çatışmazlıqları, mədə-bağırsaq infeksiyaları, ağciyər problemləri infeksiyaları, tənəffüs yolları infeksiyaları mövzuları müzakirə olunub. Məqsəd burada nədir? Bir, hər zaman regiondan həkimlər Bakıya gələ bilmir. Bu bir çətinlikdir onlar üçün və ona görə də biz istəyirik ki, lokal burada yerindəcə biz onlarla belə deyək də öz bilgilərimizi paylaşaq, onlardan bəzi şeylər öyrənək. İkinci tərəfdən bu bir növ birlikdir. Yəni pediatrlar uşaqlara daha yaxşı qayğı göstərsin deyə bir olmaları çox faydalıdır. İl ərzində dəyişmir. Bu illik Azərbaycan Pediatriya Cəmiyyətinin planına daxildir və o mövzular üzrə hal-hazırda əhatə olunan mövzular peyvəndlərlə əlaqəli. Bilirsiniz ki, regionlarda peyvəndləndirmə və peyvəndə qarşı olan valideynlər də var. Onun aktuallığını qeyd edib və həkimlərlə bərabər müzakirə eləmək. Ondan sonra vitaminlər, allergiyə qarşı allergen uşaqlar, allergiyə qarşı ola bilər müəyyən qida dəyişiklikləri nəzərdə tutulur, qeyd olunması. Ondan sonra üst tənəffüs yollarının, alt tənəffüs yollarının xəstəlikləri, bunlar hamısı mütəxəssislər tərəfindən deməli leksiyalar oxunur. Müzakirələr əsasında inək südü zülallarına allergiyası olan körpələrdə aminoturşu formalarının istifadəsi, allergi xəstəlikləri olan uşaqlarda kəskin respirator infeksiyaların müalicəsinin və profilaktikasının xüsusiyyətləri, qıc olmaya yanaşma, yuxarı aşağı tənəffüs yollarının infeksiyaları mövzularında fikir mübadiləsi aparılıb. Azərbaycan Pediatriya Cəmiyyəti olaraq bugün Lənkəran şəhərində xüsusilə uşaqlarımıza yanlış qoyulan bəzi diaqnozlar və bəzi xəstəliklərin müalicəsində müasir yanaşmalara yardımcı olmaq üçün bugün həkimlərimizin yanındayıq. Qıc olmalı uşağa, tənəffüs yolları infeksiyaları olan uşaqlara, ishallı uşaqlara yanaşma sahəsində və bəzi yanlış bilinən diaqnozlar, məsələn, timusun böyüməsi, kəllə daxili təzyiq kimi mövzularda həkimlərimizi müasir biliklərlə təmin etmək üçün bu konfrans təşkil olunmuşdur. Həm uşaqlar regionundan asılı olmayaraq, sosial-iqtisadi vəziyyətindən asılı olmayaraq bütün sahələrdə düzgün müalicə alıb, düzgün qorunması baxımından həkimlərimizə faydalı olacağını ümid edirəm. Qeyd edək ki, müzakirələrin yekununda iştirakçılara sertifikatlar təqdim olunub. Növbəti ildə regional konfransların təşkilinin sayı artırılacağı, eləcə də Naxçıvan Muxtar Respublikasında keçiriləcəyi bildirilib. Qeyd edilək ki, bu ilin dekabr ayının 14, 15, 16-sında Azərbaycan Pediatriya Cəmiyyətinin 2-ci Milli Konqresi keçiriləcək. Konqresdə Beynəlxalq Pediatrlar Cəmiyyətinin sədri, Avropa Pediatrlar Akademiyasının sədri və Türkiyə Milli Pediatr Dərnəyindən Türk Pediatr Qurumlarının professorları iştirak edəcək. Rövşən Mövlan, STV Xəbər.